Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərinin tam mərkəzində Heydər Parkının qarşısında Prospekt yolunun kənarında kubcalı bir mənzil təqdim edirik. Bir otaqdan iki otağa düzəlmə bir mənzildir. Burada sanitar qovşaqdır. Gözəl bir sanitar qovşağı var. Aksesuarlar da quraşdırılıbdır. Burada belə bir yataq otağı var. Yataq otağının qarşısında balkonu da var. Burada belə bir qonaq otağı var. Qonaq otağının qarşısında mətbəx yığılıbdır. Mətbəx istipoldur, koridordur, sanitar qovşaq və mətbəx istipol yığılıbdır. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.